23 sayılı Türkiyəzi Kənd Kitabxanasının fəal oxucusu Manafa Səmayə Ağdam haqqında məlumat verirəm. Ağdam rayonu 1930-cu ildə yaradılıb. Erməni işğalından əvvəl rayonda 54 tip müəssisəsi, 79 mədəniyyət ocağı, 15 şərab zavodu, 1 şampan zavodu, 10 istirahət mərkəzi. Qarabağın ən böyük musiqi məktəbləri bu rayonda yerləşir. 1-ci Qarabağ müharibəsi zaman Qəhrəman rayon adını alıb. Ağdamın şəhid sayı 6570 nəfər, milli qəhrəman 16 nəfər, görüşlərdə iştirak edən Ağdamlı səhvi 1 nəfər, Ağdamlı Qarabağ qarşısı 4950 nəfər, Qarabağ müharibəsinin ilk şəhidlərini Ağdam rayonu verib. 22-ci Kincay 1988-ci ildə Əlif Hacıyev və Kafirə Yuxardan Ağdam rayonu 20 noyabr 2020-ci il tarixində işğaldan azad olunmuşdur. Ağalınlı, qızılı atların vətəni. Seyid cəddinə